Salam, xoş gördük, əziz dostlar, müdavimlər. Mən Namazov Akademinin Azərbaycan Dili Ədəbiyyat müəllimi Qurbanova Arzu. İlk öncə bunu bildirim ki, videomuzun davamlı olması üçün kanalımıza abunə olub, bəyənib, şərh yazmağı unutmayın və kursumuzla əlaqə saxlamaq üçün 051-580-9428 nömrələri ilə əlaqə saxlaya bilərsiniz. Bugün sizinlə hal və mənsubiyyət şəkilçiləri ilə bağlı qaranlıq qalan məqamlara toxunacağıq. Cümlələr üzərində sizə ətraflı şəkildə izah etməyə çalışacağım. Gəlin dərsimizə başlayaq. İlk öncə adlıq və qeyri-müəyyən təsirlik hal haqqında danışmaq istəyirəm. Bildiyiniz kimi cümlələrdə həm abituriyentlərin, bəzi müəllimlərin adlıq və qeyri-müəyyən təsirlik halının yəni tapılmasında çətinlik çəkirlər. Bunun yəni asan tapılması üçün bəzi üsullardan istifadə edəcəyik. Gəlin diqqətlə baxaq. Adlıq və qeyri-müəyyən təsirlik hal. İlk öncə bunu bildirim ki, adlıq və qeyri-müəyyən təsirlik halın, yəni şəkilçiləri ikisinin də şəkilçisi olmadığı üçün və ikisi də nə sualına cavab verə bildiyi üçün cümlədə tapmaq bəzən yəni çətinlik törədir. İlk öncə adlıq və qeyri-müəyyən təsirlik halda birinci üsulumuz bundan ibarət olacaq ki, cümlədə sözü gördükdə biz şəkilçisi olmadığı üçün adlıq yoxsa təsirlik halda olduğunu bilmək üçün ilk öncə şəkilçini bərpa etməyə çalışacaq. Yəni, əgər şəkilçini bərpa edə biliriksə, söz təsirlik halda ola bilirsə, demək ki, bu qeyri-müəyyən təsirlik haldadır. İkinci üsulumuz isə daha asan, daha rahat üsuldur. Belə ki, sözün qarşısına o, bu, həmin əvəzliklərini əlavə edərək sözün adlıq yoxsa təsirlik halda olduğunu müəyyən edə bilərik. Belə ki, sözün qarşısına o, bu, həmin işarə əvəzliklərini əlavə etdikdə, əgər söz şəkilçini qəbul edirsə, yəni şəkilçini bərpa edirsə, deməli, bu söz təsirlik haldadır. Üçüncü isə cümlə daxilində sözün yerini dəyişərək sözün təsirlik halda, yoxsa adlıq halda olduğu müəyyənləşdirə bilərik. Belə ki, əgər cümlədə sözün yerini dəyişdikdə söz təsirlik halda olacaqsa, deməli, bu söz qeyri-müəyyən təsirlik haldadır. Çünki təsirlik halda olan sözün yerini dəyişdikdə çox zaman o özünə məxsus şəkilçini qəbul edir. Dördüncü üsulumuz isə qeyri-müəyyən təsirlik halında olan söz təsirli feillərlə əlaqələnir. Təsirli feillər keçən dərsimizdə də qrammatik məna növlərindən, yəni feilin qrammatik məna növlərindən danışan zaman təsirli feilin nə olduğunu kiçik şəkildə izah etmişdim. Bu dərsimizdə də izah etdim. Təsirli feillər o feillərdir ki, özündən əvvəl təsirlik halında olan söz qəbul edir. Yəni, özündən əvvəl təsirlik halında olan isim gəlirsə, bu feillər təsirli feillərdir. Yəni, təsirli feilin yanında şəkilsiz isim görsək belə, yəni adlıq hal şəklində isim görsək belə və yaxud söz görsək belə, bu sözə diqqət yetirməliyik. Bu söz qeyri-müəyyən təsirlik halında olan sözdür. Beşinci sualımız isə qeyri-müəyyən təsirlik halında olan söz cümlədə xəbər ola bilmir. Gəlin, bu üsullardan istifadə edərək cümlələr üzərində, yəni əyani şəkildə izahlara baxaq. Burada gəlin, ilk üç cümləmizə diqqət yetirək. İlk üç cümləmizdə oxuyuram cümləni. Deməli, kitab insanın ən yaxın dostudur. Gördüyünüz kimi kitab sözü işarələnir. Kitab sözü. Birinci cümlədə kitab sözünü yadınızda saxlayın. İkinci cümlə. Könül mağazadan kitab aldı. Burada da kitab sözünü işarələyirəm. Üçüncü cümləmiz isə kitab yazmaq çətin və əziyyətli işdir. Gəlin, kitab sözünün qarşısına, yəni əvvəlinə, o bu həmin işarə vəzliklərini artıraq və görək ki, hansı söz təsirlik halın şəkilçisini qəbul edəcək. Kitab insanın ən yaxın dostudur. Bu kitab insanın ən yaxın dostudur. Gördük, yəni bu kitab sözü hər hansı bir şəkilçi qəbul etmədi. Yəni, təsirlik halın şəkilçisini qəbul etmədi. Demək, birinci cümləmizdəki kitab sözü ismin adlıq halındadır. Və ya biz bu cümlədə kitab sözünün yerini dəyişə bilərik. Bununla da görürük ki, yenə də adlıq halında olur kitab sözü.
İnsanın ən yaxın dostu kitabdır. Gəlin yerini dəyişək, kitabdır. Gördüyümüz kimi kitab sözü yenə də şəkilçi qəbul etmir və adlı kalındovur xəbərli şəkilçi qəbul edir. İkinci cümləmizə diqqət edək, könül mağazadan kitab aldı. Aldı, kitab, kitab aldı. Nə aldı? Sualı yenə də adlıq halında olan isimlə eynidir. Ancaq biz kitab sözünə nəyi sualı da verə bilərik? Könül mağazadan nəyi aldı? Kitabı aldı. Şəkilçini bərpa edə bilərik. Kitabı aldı. Və ya əgər siz şəkilçini bərpa edə bilmirsinizsə, sual verə də, yəni sual da vermək istəmirsinizsə, daha asan üsulu dediyim kimi, o, bu, həmin işarə vəziklərini qarşısına əlavə edirik və görünür ki, o, bu, həmin işarə vəziklərini artırdıqda artıq kitab sözü özünə məxsus olan şəkilçini bərpa edir, qəbul edir. Könül mağazadan bu kitab aldı. Bu kitab aldı, artıq uyğun gəlmir. Gərək şəkilçini artıraq. Bu kitabı aldı. Demək, ikinci cümləmizdəki kitab sözü təsirlik, qeyri-müəyyən təsirlik haldadır. Həmçinin gəlin diqqət eləyək feilimizə, yəni xəbərə. Xəbər aldı. Nəyi aldı? Kitabı aldı. Gördünüz, təsirlik halında olan söz özündən sonra təsirli feili tələb edir. Yəni, üç üsuldan istifadə edərək biz asanlıqla sözün təsirlik halda olduğunu öyrəndik. Üçüncü cümləyə diqqət edək. Kitab yazmaq çətin və əziyyətli işdir. Kitab yazmaq. Gəlin qarşısına əvəzliyi əlavə edək. Bu, kitab yazmaq çətin və əziyyətli işdir. Artıq gördük ki, mənası uyğun gəlmir. Yəni, mütləq şəkilçi əlavə olunmalıdır. Bu kitabı yazmaq çətin və əziyyətli işdir. Demək, bu cümlələrdə artıq biz əvəzliklərdən istifadə edərək, həmçinin cümlədə sözün yerini dəyişərək, feilə fikir verərək bu cümlələrdə sözün adlıq yoxsa qeyri-müəyyən təsirlik halda olduğunu asan üsullarla tapdıq. Gəlin, keçək, digər misallarımıza baxaq. Ustalar kənddə ev tikirlər. Ev sözü işarələnib, ev sözünü dairəyə alırıq. Bu kənddəki evlər rütubətli olur. İlk öncə diqqət eləyək, ikisində də suallar eynidir. Ustalar kənddə ev tikirlər. Nə tikirlər? Ev tikirlər. Bu kənddəki evlər rütubətli olur. Nə rütubətli olur? Evlər. Ancaq qarşısına o, bu, həmin əvəzliklərini artırdıqda ustalar kənddə bu evi, o evi tikirlər. Artıq bu, o işarə vəziklərindən istifadə etdikdə avtomatik olaraq i şəkilçisini qəbul edir, yəni təsirlik hal özünə məxsus şəkilçisini qəbul edir. Bu kənddəki evlər rütubətli olur. Qarşısına gəlin, bu kənddəki bu evlər rütubətli olur. Artıq şəkilçisini qəbul etmir. Yəni, bu söz adlıq haldadır. Birinci cümləmizdəki ev sözü isə qeyri-müəyyən təsirlik haldadır. Və ya cümlədə gördüyümüz kimi gəlin bax, diqqətlə baxaq, feilə fikir verək. Tikirlər. Təsirli feildir. Özündən əvvəl isim gəlib. Demək, özündən əvvəl gələn isim təsirlik halında olan isimdir. Gəlin üçüncü cümləyə də diqqət edək. Üçüncü cümləmiz sabahki məruzə üçün xeyli material topladılar. Material sözü. Bu material bizə çox lazım olacaq. Material sözü topladılar. Nə topladılar? Material topladılar. Bu material bizə çox lazım olacaq. Nə lazım olacaq? Material lazım olacaq. İkisi də nə sualına cavab verir?
İkisinin də forması eynidir, şəkilsizdir. Biz necə öyrənək ki, bu sözlərin hansı təsirlik haldadır, hansı adlıq haldadır? Material sözünün əvvəlinə yenidən bu, o, həmin əvəzliklərini artırırıq. Sabahki mövzu üçün bu materialı topladılar. Artıq şəkilçi bərpa olundu. Sabahki məruzə üçün o materialı topladılar, həmin materialı topladılar. Həmçinin biz P-lə diqqət edək. Topladılar. Nəyi topladılar? Topladılar xəbərdir, feildir. Özündən əvvəl dedik ki, təsirli feildən əvvəl gələn söz təsirli halda olmalıdır. Materialı topladılar. Nəyi topladılar? İkinci artıq biz əvəzliyi əlavə etmirik, çünki əvəzlik cümlənin əvvəlində var. Bu material bizə çox lazım olacaq. Artıq görünür ki, bu söz adlıq haldadır. Keçirik sonuncu cümləmizə. Demək, Şəbnəm qızının şəkili üçün çərçivə aldı. Çərçivə. Otağımdakı çərçivələr çox tozlanmışdır. Şəbnəm qızının şəkili üçün çərçivə aldı. Gəlin, bu dəfə işarə vəzliklərindən deyil, sözün yerini dəyişik. Çərçivə sözünü gətirib cümlənin əvvəlinə qoyuram. Gəlin, çərçivə Şəbnəm qızının şəkli üçün aldı. Görürsünüz, uyğun gəlmir. Artıq cümlənin əvvəlinə keçəndə bu söz təsirlik halında olan, yəni qeyri-müəyyən təsirlik halında olan söz cümlədə yerini dəyişdikdə öz şəkilçisini bərpa edir. Çərçivəni Şəbnəm qızının şəkli üçün aldı. Artıq fikir verdiksə, şəkilçini qəbul etdi. Buradakı N-da bildiyiniz kimi bitişdirici samitdir. Söz saitlə bitdiyi üçün, sait şəkilçisi, yəni saitlə başlanan şəkilçi qəbul etdiyi üçün N bitişdiricisindən istifadə olunur. Deməli, birinci cümlədəki çərçivə sözümüz təsirlik halındadır. İkinci cümləyə baxaq. Otağımdakı çərçivələr çox tozlanmışdır. Otağımdakı çərçivələr çox tozlanmışdır. Nə tozlanmışdır? Çərçivələr tozlanmışdır. Həmçinin tozlanmışdır sözünə fikir versək, görərik ki, təsirli feil deyil. Yəni, ondan əvvəl gələn söz təsirli halında ola bilməz. Demək, bugün nəyi öyrəndik? Hansı fıllardan istifadə edərək biz testlərdə düşən təsirlik halındadır, qeyri-müəyyən təsirlik halındadır, yoxsa adlıq halındadır. Yəni, bu sözləri tapmaq üçün hansı üsullardan istifadə edə bilərik? Hansı üsullardan istifadə edə bilərik? Birinci, ilk öncə şəkilçini bərpa etməyə çalışırıq. Ən asan yollarından biri şəkilçini yerinə qoy, əgər məna uyğun gəlirsə, deməli, bu söz təsirlik halındadır və yaxud adlıq halındadır. Bərpa etməyə çalışmaq istəmirsənsə, başqa üsuldan istifadə etmək üçün isə sözün qarşısına o, bu, həmin işarə əvəzliklərindən birini artırırıq. Bu işarə əvəzliklərini artıran zaman qeyri-müəyyən təsirlik halında olan söz öz şəkilçisini bərpa edir və müəyyən təsirlik halında olur. Üçüncü isə cümlə daxilində sözün yerini dəyişirik. Yenə də təsirlik halında olan, yəni qeyri-müəyyən təsirlik halında olan söz cümlədə yeri dəyişdikdə müəyyən təsirlik hala çevrilir, yəni şəkilçisini bərpa edir. Qeyri-müəyyən təsirlik halında olan söz təsirli feillərlə əlaqələnir və təsirlik halında olan söz qeyri-müəyyən təsirlik halında olan söz cümlədə xəbər ola bilmir. Keçirik biz ikinci çaşdırıcı məqamlardan biri olan adlıq və qeyri-müəyyən yerlik hal. Cümlələrdə adlıq və qeyri-müəyyən təsirlik halın forması eyni olduğu üçün, sualları eyni olduğu kimi, adlıq və qeyri-müəyyən yerlik halın da forması eynidir və sualları da eynidir. Bunu bəs necə tapaq, necə ayırt edək ki, cümlədə adlıq halındadır söz yoxsa qeyri-müəyyən yerlik hal. İlk öncə onu deyim ki, adlıq və qeyri-müəyyən yerlik halın ortaq sualı nə sualıdır?
Və fərqləri nələrdən ibarətdir? Qeyri-müəyyən yiyəlik hal təklikdə işlədilə bilmir. Qeyri-müəyyən yiyəlik haldan sonra özünə məxsus olan, yəni ona məxsus olan mənsubiyyət şəkilçili isim, yəni söz işlədilir. İkinci bir fərqimiz qeyri-müəyyən yiyəlik hal feillə əlaqələnmir, yəni özündən sonra gələn mənsubiyyət şəkilçili sözlə əlaqələnir. Üçüncüsü isə qeyri-müəyyən yiyəlik hal cümlənin xəbəri ola bilmir. Həm qeyri-müəyyən təsirlik hal, həm də qeyri-müəyyən yiyəlik hal yadınızda saxlayın ki, cümlənin feili xəbəri ola bilmir. Gəlin, cümlələr üzərində izah edək daha aydın olsun. Praktik şəkildə, əyani şəkildə. Birinci cümləyə baxırıq. Döyüş vaxtı cəsarət əsas şərtdir. Hansı söz işarələnib? Döyüş sözü. İkinci cümlə. Yunanlarla İran arasındakı döyüş hər iki ölkəyə ziyan vurdu. İki cümlədə də döyüş sözünə diqqətlə baxaq. Biz dedik ki, qeyri-müəyyən yiyəlik hal özündən sonra mənsubiyyət şəkilçili isim tələb edir. Yəni, söz tələb edir. Baxın, döyüş vaxtı. Vaxtı sözündəki ı mənsubiyyət şəkilçisidir. Üçüncü şəxsin təkinin mənsubiyyət şəkilçisidir. Demək, ondan əvvəl gələn söz döyüşün vaxtı. Yəni, bərpa oluna bilməsə belə fikrimizdə, yəni yarada bilirik ki, döyüşün vaxtı. İkincisi isə Yunanlarla İran arasındakı döyüş hər iki ölkəyə ziyan vurdu. Nə hər iki ölkəyə ziyan vurdu? Yunanlarla İranlar arasındakı döyüş. Yəni, döyüş burada ismin adlı halındadır. Birinci cümlədə isə özündən sonra mənsubiyyət şəkilçili, yəni özünə mənsub olan söz gəldiyi üçün birinci söz yiyəlik haldadır. Qeyri-müəyyən yiyəlik haldadır. Yəni, bu sözün yiyəlik hal şəkilçisi artırıb bərpa da edə bilərik. Keçirik, digər nümunəmizə baxırıq. Neft qoxusu çox kəskin olur. Neft sözünü Azərbaycanın əsas sərvəti neftdir. Biz dedik ki, qeyri-müəyyən yiyəlik halda olan söz xəbər ola bilmir. Biz heç bir üsuldan istifadə etməyərək də, yəni şəkilçini bərpa etməyərək də bu cümlədə hansı bu sözün, yəni neftdir, Azərbaycan əsas sərvəti neftdir sözünün qeyri-müəyyən yiyəlik halda və yaxud qeyri-müəyyən təsirlik halda olduğunu, yəni əzbər şəkildə bilə bilərik ki, cümlədə qeyri-müəyyən yiyəlik hal və qeyri-müəyyən təsirlik hal xəbər ola bilir. Demək ki, neftdir sözü heç bir şəkilçi qəbul etməyib, heç bir hal şəkilçisi qəbul etməyibsə, mütləq bu söz adlı qaldadır və xəbərlik şəkilçisi qəbul edib. Dırdir xəbərlik şəkilçisidir. Birinci cümlədə biz qeyri-müəyyən yiyəlik haldığını, neft sözünün qeyri-müəyyən yiyəlik halda olduğunu hardan bilirik? Neft qoxusu çox kəskin olur. Nə qoxusu? Neft qoxusu. Amma biz sual verə bilərik yaxın. Nəyin qoxusu çox kəskin olur? Neftin qoxusu. Və şəkilçini bərpa edə bilərik. Neftin qoxusu çox kəskin olur. Deməli, birinci cümlədəki neft sözü qeyri-müəyyən yiyəlik halda, ikinci cümlədə isə adlı haldadır. Və ya neftdən sonra əgər mənsubiyyət şəkilçili özünə mənsub olan söz gəlirsə, ona mənsub olan söz, deməli, birinci söz qeyri-müəyyən yiyəlik haldadır. Dedi, yaxı, qeyri-müəyyən yiyəlik hal təklikdə işlədilmir. Özündən sonra mənsubiyyət şəkilçili isim söz tələb edir. Keçirik biz digər nümunəmizə. Atam Təbrizdən gül toxumu gətirmişdi. Gül sözü, gül qadınlar üçün ən zərif və gözəl hədiyyədir. Atam Təbrizdən nə gətirmişdir? Gül toxumu. Bax, bu birlikdə gül toxumu.
İkinci növ təyini söz birləşməsidir. Bu özündən əvvəl, yəni birinci tərəfi qeyri-müəyyən yərik halda, ikinci tərəfi isə mənsubiyyət şəkilçiliyi olanda bu artıq bir birləşmə olur. İkinci növ təyini söz birləşməsidir. Atam Təbrizdən gül toxumu gətirdi. Gül sözündə gül toxumu, yəni gülün toxumunu gətirdi. Artıq burada şəkilçini biz əlavə edə bilərik. Gülün toxumunu gətirdi. Gül qadınlar üçün ən zərif və gözəl hədiyədir. Nə qadınlar üçün ən zərif və gözəl hədiyədir? Gül. Burada gördük ki, artıq adlı haldadır. Birinci cümlədə isə özündən sonra mənsubiyyət şəkilçili isim gəlib. Həmçinin biz şəkilçini bərpa edə bilirik. Məna uyğunluğu var. Birinci cümlədə artıq gül sözünün qeyri-müəyyən təsiri, qeyri-müəyyən yerlik halda olduğu müəyyən olunur. Keçirik digər cümləmizə. Bahar fəsli yaz ayları gələndə süsənli, sümbüllü, lalalı dağlar. Bahar fəsli yaz ayları. Bu nümunədə bahar sözünün və yaz sözünün hansı halda olduğunu tapmaq testdə verilib. Biz ilk öncə diqqət edirik. Bahar fəsli. Fəsli sözünə baxın. Yaz ayları. Burada mənsubiyyət şəkilçisini gördük. Artıq mənsubiyyət şəkilçili söz gördüksə, ondan əvvəlki sözə diqqət edirik. Çünki mənsubiyyət şəkilçisi özündən əvvəl yiyərik halda olan söz tələb edir. Yəni. Baharın fəsli. Əslində bu nümunələr, yəni bahar fəsli, yaz ayları, bərpa oluna bilməyən qeyri-müəyyən yerlik haldadır bahar sözü, yaz ayları, yaz sözü. Ancaq biz bunu şuurumuzda artıq, yəni fikrimizdə bərpa edə bilərik. Bahar, yəni baharın fəsli, yazın ayları. Yəni bu cümlədə, bu nümunədə diqqətlə baxdıqda görürük ki, hər ikisi qeyri-müəyyən yerlik haldadır. Çünki özündən sonra da mənsubiyyət şəkilçili isim gəlir. Keçirik sonuncu nümunəmizə. Çörək zavodları heç zaman dayanmasın. Anam deyir ki, evdə bişən çörək daha dadlı olur. Çörək zavodları qeyri-müəyyən, anam deyir ki, evdə bişən çörək daha dadlı olur. Hər ikisi nə sualına cavab verir? Nə zavodları? Çörək zavodları. Anam deyir ki, evdə bişən çörək daha dadlı olur. Nə dadlı olur? Çörək. Birinci cümləyə fikir verdikdə görürük ki, ikinci tərəf artıq mənsubiyyət şəkilçili isimdir. Demək, birinci tərəfimiz qeyri-müəyyən yerlik halı olur və yaxud müəyyən yerlik halda işlənən söz işlənə bilər. Həmçinin bunu qeyd edim ki, qeyri-müəyyən yerlik halın bir işlənmə yeri var. O da ikinci növ təyini söz birləşmələrinin əvvəli. Yəni, ikinci növ təyini söz birləşməsi gördünüzdə artıq birinci tərəfi qeyri-müəyyən yerlik halda olan sözdür. Anam deyir ki, evdə bişən çörək daha dadlı olur. Nə dadlı olur? Çörək dadlı olur. Yəni, yerini dəyişsək belə heç bir şəkildə qəbul etmir və istənilən yerdə də işlədilə bilər. Yəni, özündən sonra mənsubiyyət şəkildə söz tələb etmir. Demək ki, ikinci cümlədəki çörək sözü adlı qaldadır. Birinci cümlədəki çörək sözü isə qeyri-müəyyən yerlik qaldadır. Çünki ikinci növ təyini söz birləşməsinin birinci tərəfidir. Özündən sonra mənsubiyyət şəkildə isim tələb edir. Yəni, mənsubiyyət şəkildə isimlə işlənir. Keçirik biz hal şəkilçiləri ilə mənsubiyyət şəkilçiləri qarışdırılır. Yəni, təsirlik hal şəkilçisi və üçüncü şəxsin təkində olan, üçüncü şəxsin təkində mənsubiyyət şəkilçiləri, ikisinin də şəkilçisi eyni olduğu üçün cümlədə bu sözləri gördükdə qarışdıra bilərik. Qarışdırmamaq üçün, yəni daha tez tapmaq üçün bir neçə üsullardan istifadə edəcək. Bu üsullar nələrdir? Birincisi, sözün əvvəlinə əgər, yəni hər iki sözdə ı, i, u, ü şəkilçisi varsa, biz sözün əvvəlinə yiyərik halında olan söz əlavə edə biliriksə,
Həmin bu şəkilçili söz mütləq mənsubiyyət şəkilçili söz olur. Yəni, bu şəkilçi mənsubiyyət şəkilçisi olur. İkinci, feillə əlaqələndiririk sözü. Əgər təsirlik halında olan söz təsirli feillə əlaqələnir. Yəni, birinci biz adlıq halla, təsirlik halı ayırt edəndə dedik ki, təsirlik halında olan söz təsirli feillə əlaqələnir. Yəni, əgər bu şəkilçilərlə işlənən sözlərdən hansı təsirli feillə əlaqələnirsə, deməli, bu söz təsirlik halındadır. Üçüncüsü, təsirlik halında olan söz cümlədə xəbər olur. Biz birinci nümunələrə baxanda da dedik ki, təsirlik halında olan söz cümlədə xəbər olur. Gəlin, nümunələr üzərində daha rahat üsullarla və əyani şəkildə izaha baxaq. Birinci cümləyə fikir verək. Məktəbi çox gözəldir. Məktəbi sözü. Məktəbi yaxşı təmizlədilər. Məktəbi sözü. Gəlin, sözün əvvəlinə, hər iki sözün əvvəlinə, riyəlik halında işlənən hər hansı bir söz əlavə edək. Onun məktəbi çox gözəldir. Onun məktəbi yaxşı təmizlədilər. Birinci cümləyə diqqət eləsək, görərik ki, onun məktəbi çox gözəldir. Məna uyur, heç bir məna pozğunluğu yoxdur. Yəni ki, onun məktəbi çox gözəldir. Özündən əvvəl yerik halda olan sözü qəbul etdi və normada, mənada pozğunluq yaranmadısa, əgər düzgün diqqətlə baxdı, görürük ki, artıq məktəbi sözündəki iyi şəkildisi mənsubiyyət şəkildisidir. Çünki özündən əvvəl yerik halında olan söz tələb etdi və yerik halında olan söz işlədə bildik. İkinci cümləyə diqqət yetirək. Onun məktəbi yaxşı təmizlədilər. Onun məktəbi yaxşı təmizlədilər. Cümlə, yəni cümlədə onun sözünü işlədəndə artıq məna uyğunluğu itir. Deməli, buradakı məktəbi sözündəki i təsirlik halı. Burada isə mənsubiyyət şəkildisidir. Və ya, dedik ki, biz təsirlik halında olan söz təsirli feillə əlaqələnir. Gəlin, baxıb, təmizlədilər. Nəyi təmizlədilər? Məktəbi təmizlədilər. Deməli, məktəbi sözü təsirlik halında olan isimdir. Keçirik ikinci cümləyə. Cümləyə fikir versək. Biraz böyükdür cümləmiz. Sonanın xalçası doğrudan da bir tamaşa idi. Xalçası sözü. Sonu xalçanı çəkib aradan yığdı. Xalçanı. Sonanın xalçası artıq xalçası sözündən əvvəl biz gördük ki, burada yerlik halında olan isim işlənib. Deməli, xalçası sözündəki ı şəkildisi mənsubiyyət şəkildisidir. İkinci cümlə. Sonu xalçanı çəkib aradan yığdı. Yığdı. Nəyi yığdı? Xalçanı. Deməli, xalçanı sözü təsirli halındadır. Çünki özündən sonra təsirli feil işlənir. Və ya belə bir məqam deyim. Mənsubiyyət şəkilçisi artırılarkən söz saitlə bitəndə, əgər ona saitlə başlanan ı şəkilçisi artırılarsa, orada bitişdirici samit s gördüyüsə, artıq deməli bu mənsubiyyətdir. Yəni, heç bir üsuldan istifadə etmədən də biz bu sözün mənsubiyyət şəkilçili söz olduğunu bilə bilərik. Çünki burada s bitişdiricisindən istifadə olub. Ancaq n bitişdiricisi olduqda isə bu sözün təsirlik halda olduğu artıq bizə məlum olur. Mənsubiyyət şəkilçilərində, yəni, bitişdirici üçüncü şəxsin təkində mənsubiyyət şəkilçisi işlənən zaman saitlə bitən sözə bu mənsubiyyət şəkilçisi artırılan zaman s bitişdiricisindən istifadə olunur. Təsirlik halda isə n bitişdiricisindən istifadə olunur. Keçirik biz
üçüncü nümunəmizə. Kitabı hələ də məndədir. Kitabı, şəkilçini gördük, artıq bildik ki, hansı sözdən, sözü axtarmalıyıq. Kitabı səliqəli saxlamalıyıq. Gəlin, sözlərin qarşısında bu dəfə başqa sözdən istifadə edək. Bu işarə vəziklərindən birini artıraq. O kitabı hələ də məndədir. Bu kitabı səliqəli saxlamalıyıq. Artıq gördük ki, burada ikinci cümlədə məna bir-biriylə uyğun gəldi. Ancaq birinci cümləyə bax, o kitabı hələ də məndədir. Onun kitabı hələ də məndədir. Onun kitabı hələ də məndədir. Özündən əvvəl onun sözünü artırırıq. Onun kitabı hələ də məndədir. Deməli, kitabı sözündəki ı şəkilçisi mənsubiyyətdir. Özündən əvvəl yiyəli kalda sözü artırdıq. Və bizə məlum oldu ki, bu kitabı sözü mənsubiyyət şəkilçili sözdür. İkinci cümləyə fikir verək, bu kitabı səliqəli saxlamayı. Gəlin, bu sözün, kitabı sözünün əvvəlinə birincidə olduğu kimi onunu artıraq. Onun kitabı səliqəli saxlamayı. Yəni, belə cümlə strukturu düz deyil. Onun kitabı səliqəli saxlamayı. Bir-birinə uyğun gəlmədiyi üçün burada artıq bizə məlumdur ki, I şəkilçisi burada təsirli kal şəkilçisidir və biz yenə yəli kaldan istifadə etmədən də feylə baxaraq da kitabı sözünün təsirli kalda olduğunu bilə bilərik. Saxlamalıyıq. Nəyi saxlamalıyıq? Kitabı. Deməli, birinci sözümüz bizim I şəkilçisi burada təsirli kalın şəkilçisidir. Çünki özündən sonra təsirli feyl gəlib. Keçirik biz. Digər nümunəmizə. Adam yaxşını qoyub pisi götürməz. Adam yaxşını qoyub pisi götürməz. Hər şeyin təzəsi dostun köhnəsi. Yaxşının sözü əgər soruşulsa ki, isim hansı sözlərdə mənsub, hansı söz isim Mənsubiyyə şəkilçili ismi tapın. Biz burada yaxşını və ya pisi sözünü götürə bilmərik. Birincisi, yaxşını və pisi sözləri mənsubiyyə şəkilçisi qəbul etmir. İkincisi isə cümlələri hər zaman şərti oxuyanda diqqətlə fikir vermək lazımdır ki, yaxşı və pisi sözü isim deyil. İsimin xüsusiyyətlərini daşıyan sifətdir. Yaxşını və pisi götürməz. Yaxşını sözündə nu bitişdiricisini gördük artıq. Demək bu, təsirli kaldadır. Nəyi götürməz? Yaxşını. Nəyi yaxşını qoyub pisi götürməz. Nəyi götürməz pisi? Deməli, pisi sözü də təsirli kaldadır. Çünki təsirli feil işlənib götürməz. Nəyi götürməz? Nəyi, artıq nəyi sualını verə bildiksə, feilə nəyi sualını verə bildiksə, cümlədə deməli cümlədə mütləq təsirli kalında işlənən söz var. Bunlara da baxdıqda gördük ki, yaxşının pisi sözləri təsirli kalında işlənib. Hər şeyin təzəsi dostun köhnəsi. Artıq bunlara fikir verək. İlk öncə biz nəyi görürük? Sözdən əvvəl yəli kalında olan söz işlənib. Yəli kalında olan söz. Yəli kalında olan sözü işlətməsək belə, biz sı bitişdiricisini gördükdə artıq. Bizə aydın olur ki, mənsubiyyət şəkilçili sözdür bu. Çünki sı bitişdiricisi yalnız üçüncü şəxsin təkində sahiblə bitən sözlərə şəkilçi artırılarkən işlədilir. Amma bura fikir verək, nu şəkilçisi. Burada isə təsirli kalın bitişdiricisi. Çünki söz sahiblə bitib, sahiblə işlənən, yəni sahiblə başlanan şəkilçi işlədilib və burada nu bitişdiricisindən istifadə olunub. Birinci cümlədəki sözlər təsirli kal. İkinci cümlədə işlənən sözlər isə mənsubiyyət şəkilçisidir. Mənsubiyyət şəkilçisidir. Hər şeyin təzəsi, dostun köhnəsi.
Yerlik halda işlenen söz işlenip, əvvəlində, yəni yerlik halında olan söz işlenip, həmçinin bitişdirici samitlərə baxırıq, s bitişdiricisinə. Deməli, bu sözlər mənsubiyyət şəkilçiliyi sözlərdir. Keçirik digər nümunəmizə, sonuncu nümunəmizə. Sizi çoxdan arzulayırdıq. Düşüncələri alt üst olmuşdu. Sizi çoxdan arzulayırdıq. Bu nəzərinizə çatdırım ki, heç bir şəxs əvəzliyi mənsubiyyət şəkilçisi qəbul etmir. Heç bir şəxs əvəzliyi mənsubiyyət şəkilçisi qəbul etmir. Məsələn, sizi, səni, bizi, onu, bu tüm sözlərdəki şəkilçilər mütləq təhsili çalın şəkilçidir. Yəni, bunu biz mənsubiyyət şəkilçisi kimi götürə bilmərik. Çünki heç bir şəxs əvəzliyi mənsubiyyət şəkilçisi qəbul etmir. Düşüncələri alt üst olmuşdur. Bunun qarşısında artıra bilərik onun düşüncələri. Artıra bilirik. Deməli, bu sözdəki iyi şəkilçisi mənsubiyyət şəkilçisidir. Çünki özündən əvvəl yerlik halda söz artırdıq, məna uyğunluğu yarandı. Birinci sözdə isə təsirlik alın şəkilçisidir. Birincidə təsirlik al. İkinci isə mənsubiyyət. Birincini asanlıqla tapdıq, çünki biz bilirik ki, şəxs əvəzliyi, heç bir şəxs əvəzliyi, heç bir mənsubiyyət şəkilçisi qəbul etmir. İkinci isə qarşısına yerlik halında olan söz artırdıq və gördük ki, iş şəkilçisi burada mənsubiyyət şəkilçisidir. Keçirik. Digər nümunəmizə baxırıq. Biz ədəbiyyat qəzetini müntəzəm alırıq. Ədəbiyyat qəzeti. Bir şəkilçi var burada. Qəzet sözün kökü. Qəzeti, m bitişdiricisi, ondan sonra i. Deməli, bu şəkilçi nədir? Təsirlik al. Bu i şəkilçisi isə mənsubiyyət şəkilçisidir. Nəyə görə? Biz dedik ki, ikinci növ təyini söz birləşməsində ikinci tərəfdə olan söz üçüncü şəxsin mənsubiyyət şəkilçisini qəbul edir. Üçüncü şəxsin təkin mənsubiyyət şəkilçisini qəbul edir. Birinci tərəf isə qeyri-müəyyən yerlik halda olur. Bu i mənsubiyyət şəkilçisidir. Digər artırılan i isə n bitişdiricisinə istifadə olunub, deməli təsirlik haldadır. Deməli, həmçinin biz burada təsirlik halda olduğunu bilmək üçün müntəzəm alırıq. Nəyi alırıq? Təsirli feildir. Ona görə də özündən əvvəl mütləq təsirlik halında olan söz əgər varsa, i şəkilçili söz varsa, mütləq bu təsirlik halda olur. Həm mənsubiyyət şəkilçisi var, həm təsirlik hal şəkilçisi var. İkinciyə baxaq, ikinci nümunə. O, Koroğlu dastanını oxuyub bitirdi. Dastan sözünün kökü. Koroğlu dastanı yenidən bitişdirdi Samit və təsirlik halın şəkilçisi. Bu, Koroğlu dastanı ikinci növ təyin söz birləşməsi olduğu üçün ikinci tərəf mənsubiyyət şəkilçisi olur, mənsubiyyət şəkilçili isim olur. Birinci tərəf isə qeyri-müəyyən yerlik halda olan isim. Həmçinin bu n şəkilçisinin, yəni n bitişdiricisindən sonra ı şəkilçisinin təsirlik halda olduğunu bilmək üçün bura diqqət edək, bitirdi. Nəyi bitirdi? Özündən əvvəl təsirlik halında olan isim tələbidir. Deməli, bu cümlələrdəki birinci i şəkilçisi mənsubiyyət şəkilçisi, ikinci i şəkilçisi isə təsirlik hal şəkilçisidir. Yəni, birinci tərəf mənsubiyyət, ikinci tərəf isə təsirlik hal şəkilçiliyidir. Əgər bizə testdə sual verirsək ki,
Həm mənsubiyyət şəkilçili, həmçinin təsirli kar şəkilçili sözü seçin, biz bu sözləri seçə bilərik. Keçirik sonuncu hissəyə. Müəyyən yerli kal və ikinci şəxsin təkində mənsubiyyət. Biz bilirik ki, müəyyən yerli kalın şəkilçisi hansılardır? Müəyyən yerli kalın şəkilçisi un-dür. İkinci şəxsin təkində də mənsubiyyət şəkilçisi bu şəkilçilərdə bu şəkilçi olur. Və bu şəkilçilər omonim şəkilçi olduğu üçün cümlədə sözdə görəndə bunu tapmaqda çətinlik yaranır. Gəlin bunun asan yolunu öyrənək. Yerli kalında olan söz feyli xəbərlə əlaqələnmir. İlk öncə bunu bilək ki, yerli kalında olan söz feyli xəbərlə əlaqələnmir. Ancaq bu şəkilçi ilə düzələn, yəni mənsubiyyət şəkilçisi ilə düzələn, ikinci şəxsin təkin mənsubiyyətində olan sözlər isə feyli xəbərlə əlaqələnə bilər. Həmçinin ikinci şəxsin təkində mənsubiyyət şəkilçisi qəbul etmiş söz feyli xəbərlə əlaqədə ola bilir. Keçirik cümləyə. Sənin kitabın maraqlıdır. Deməli, sənin kitabın maraqlıdır. Nə maraqlıdır? Sənin kitabın. Sənin kitabın üçüncü növ təyini söz birləşməsidir. Kitabın sözündəki ın şəkilçisi yerli kaldadır, yoxsa mənsubiyyət şəkilçili sözdür. Bunu tapmaq üçün biz kitabın sözünün əvvəlinə baxırıq. Kitabın sözünün əvvəlində sənin kitabın. Artıq bizə məlum olur ki, birinci tərəfdə yerli kalında olan söz işlənibsə, ikinci tərəfdə ona məxsus olan mənsubiyyət şəkilçisi işlənməlidir. Deməli, kitab sözünün kökü ı mənsubiyyət şəkilçisi olur, ikinci şəxsin təkinin mənsubiyyət. Sənin sözündəki in şəkilçisi. Artıq biz bunu düşünmədən bilməliyik ki, bu, müəyyən yerli kalın şəkilçisidir. Çünki artıq mən demişəm, axı, mənsubiyyət şəxs əvəzliklərinin heç biri mənsubiyyət şəkilçisi qəbul etmir. Yəni, sənin sözündəki in şəkilçisini biz ikinci şəxsin təki kimi götürə bilmərik. Çünki şəxs əvəzlikləri mənsubiyyət şəkilçisi qəbul etmir. Bunu bir qayda kimi yadınızda saxlayın. Bu sizə, yəni, testlərdə cavabı tapmaqda köməkli ola bilər. Kitabın üz qabığında, digər cümləmizə baxırıq, kitabın üz qabığında müəllifin adı və soyadı yazılmışdır. Burada soruşulur ki, isimlərdə olan, test belə düşə bilər, isimlərdə hər bir isimdə olan hal şəkilçilərini, mənsubiyyət şəkilçilərini qeyd edin. İlk öncə biz baxırıq, hansı sözlər var kitabın üz qabığında müəllifin adı və soyadı yazılmışdır. Birinci kitabın sözünə baxırıq. Kitabın üz qabığı, müəllifin adı, soyadı. Kitabın sözündəki ın şəkilçisinin yerli kal, müəyyən yerli kaldadır. Və müəyyən yerli kald olduğu üçün özündən sonra nə tələb edir? Mənsubiyyət şəkilçili söz. Deməli, ikinci tərəfdəki qabığındakı sözünün birinci hissəsindəki ı şəkilçisi müəyyən yerli kaldan sonra mənsubiyyət şəkilçisi olduğu üçün bu ı şəkilçisi üçüncü şəxsin təkinin mənsubiyyət şəkilçisidir. Dadə şəkilçisi isə bilirik ki, yerli kal şəkilçisidir. Keçirik, müəllifin adı və soyadı yazılmışdır. Müəllifin kimin? Yerli kal, müəyyən yerli kal. Müəyyən yerli kaldan sonra ı şəkilçili, yəni bu şəkilçili söz işlənibsə, deməli mənsubiyyət şəkilçisidir və soyadı. Yenidən mənsubiyyət şəkilçisidir. Həmçinin üçüncü növ təyin söz birləşməsi olduğu üçün ikinci tərəfdə artıq bilirik ki, bu şəkilçilər mənsubiyyət şəkilçiləridir. Yazılmışdır, nə yazılmışdır? Yəni, yazılmışdır sözünə diqqət etsək görərik ki, təsirsiz feil olduğu üçün özündən əvvəl, yəni gələn söz təsirli halda olmur. Keçirik digər cümləyə. Üç cümləmiz qaldı, bunu da izah edim. Telmanın telefonunun çəkiliş effekti çox mükəmməl idi. Birinci sözə bax. Telmanın yerli kaldadır. Telefon sözün kökü. Telefonu və onun özündən sonra
Nun şəkilçisi var. Bu da müəyyən yəlik aldadır. Telefonun sözündəki U şəkilçisi Telmanın telefonu. Bu U şəkilçisi Telmanın sözünə aiddir. Yəni, mənsubiyyə şəkilçisidir. Digər un şəkilçisi isə nun. Bu isə artıq müəyyən yəlik aldı. Yəni, sözdə həm mənsubiyyə şəkilçisi var, həm də müəyyən yəlik alın şəkilçisi var. Müəyyən yəlik alı gördükdən sonra isə artıq biz digər mənsubiyyə şəkilçili sözü axtarırıq. Yəni, telefonunun sözü artıq yəlik aldığı olduğu üçün özündən sonra mənsubiyyə şəkilçili söz tələb edir. Effekti. Bu, effekt sözün kökü, effekti. İ şəkilçisi, mənsubiyyə şəkilçili sözdür. Belə deyəndə, müəyyən yiyəlik hal özündən sonra mütləq mənsubiyyə şəkilçisi qəbul edir. Müəyyən yiyəlik hal o zaman mənsubiyyə şəkilçili söz tələb etmir ki, fel olanda, yəni fel yerində çıxış edəndə müəyyən yiyəlik hal. Məsələn, bu kitab onundur. Artıq onundur sözündə bu kitab, bura cümlə yazıram, bu kitab onundur. Gördünüz, müəyyən yiyəlik hal oldu xəbər. O sözün kökü onunu bitişdirdi Samit. Un şəkilçisi isə yiyəlik halın şəkilçisidir, müəyyən yiyəlik halın şəkilçisidir. Amma özündən sonra mənsubiyyə şəkilçili söz tələb etmir. Yalnız bu xəbər olduqda olur. Yəni, biz müəyyən yiyəlik hal digər cümlənin xəbəri rolunda deyil, digər yerlərdə görsək, sonda görməsək, cümlənin xəbəri kimi görməsək, mütləq özündən sonra mənsubiyyə şəkilçili söz tələb edir. Deməli, nə oldu? Telmanın şəkilçisi yiyəlik hal. Telefonu, mənsubiyyət mütləq olmalıdır, yiyəlik hal var. Və digər un şəkilçisi isə artıq yiyəlik halın şəkilçisidir. Yəni, bir sözdə iki mənsubiyyə şəkilçisi olmur. Yiyəlik hal şəkilçisini gördükdən sonra biz artıq mənsubiyyə şəkilçisi sözü axtarırıq. Telefonunun nəyi? Effekti. Çox mükəmməldir. Deməli, tapdıq ki, Telmanın sözündəki ın şəkilçisi yiyəlik halın şəkilçisidir. Telefonu, U şəkilçisi, mənsubiyyət şəkilçisi, digər un şəkilçisi, yiyəlik halın şəkilçisidir və özündən sonra yenidən mənsubiyyət şəkilçisi söz tələb edir. Effekti sözündə isə mənsubiyyət şəkilçisidir, i şəkilçisi. Digər cümləyə baxaq. Elmirin qolunun üstündəki ov şahini havaya qalxdı. Elmirin yiyəlik hal. Elmirin yiyəlik halı gördükdə artıq biz mənsubiyyə şəkilçili sözü axtardıq. Elmirin nəyi? Elmirin qolu. Qol sözün kökü, qolu. Elmirin qolu. Artıq qolundakı U şəkilçisi mənsubiyyə şəkilçisi olur. Çünki özündən əvvəl yiyəlik hal gəldi və Elmirə məxsusdur onun qolu. Qol Elmirə məxsusdur. Elmirin qolunun artıq digər şəkilçi isə mənsubiyyət ola bilməz. Çünki bir sözdə ki, mənsubiyyət olmur. Artıq bu oldu yiyəlik hal şəkilçisi. Və yiyəlik halı gördük biz. Yiyəlik halı görən kimi mənsubiyyət şəkilçili sözü axtardıq. Qolunun üstündəki ov şahini. Şahini sözü, qolunun üstündəki ov şahini. Ov şahini birlikdə ikinci növ təyini söz birləşməsidir. Şahini sözündəki i. Şahin sözün kökü, şahini sözündəki i mənsubiyyə şəkilçisi. Çünki özündən əvvəl ikinci növ təyini söz birləşməsinə deyirik, axı ikinci tərəf mənsubiyyə şəkilçisi olur. Özündən əvvəl qeyri-müəyyən yiyəlik hal gəldiyi üçün ovun şahini, yəni ov şahini havaya qalxdı. Deməli, nə oldu? Elmirin sözündəki in yiyəlik halda oldu. Yiyəlik halı gördükdə biz tez mənsubiyyə şəkilçili sözü axtarırıq. Qolu, qolunun üstündəki, yəni ov şahini. Qolunun üstü. Biz qolunun sözünü gördükdən sonra artıq mənsubiyyə şəkilçili sözü axtarıq, çünki yiyəlik haldadır bu.
Bu yerik halda olduğu için mənsubiyyə şəkilçili sözü aktaranda artık bilirik ki, qolunun üstü, üstündeki, hansı, dakidaki biz bilirik ki, yəni ki, elə şəkilçidir ki, elə lektik şəkilçidir ki, özündən əvvəl qramatik şəkilçi gələ bilər. Qramatik şəkilçilərdən varlər, cəm şəkilçisi və mənsubiyyə şəkilçisi dakidaki şəkilçisindən əvvəl gələ bilir. Yəni, siz çaşdırmasan ki, belə qayda var ki, leksik cümlə, sözdə leksik şəkilçi birinci gəlir, qramatik şəkilçi bilirik ki, ikinci sonradan gəlir. Yəni, leksik şəkilçi sonra qramatik şəkilçi gəlir. Ancaq dakidaki istisna təşkil edir ki, özündən əvvəl qramatik şəkilçi gəlir. Yəni, qolunun üstü, üstündəki ov şahini sözünə diqqət yetirəndə, ov şahini, ov sözü qeyri-müəyyən yəlik halda, çünki ikinci növ təyini söz birləşməsidir. Şahini sözü isə mənsubiyyə şəkilçili sözdür, çünki özündən əvvəl yəlik halda söz, əvvəl özündən əvvəl yəlik halda olan söz işlənib. Yəni o sözü qeyri-müəyyən yəlik halda olsa belə özündən sonra mənsubiyyə şəkilçili söz tələb edir. Keçirik sonuncu cümləyə. Məktubun məzmununu sənə danışmışdım. Məktubu məzmun sözün kökü. Məktubun sözünü gördük artıq. Yəlik halda olan sözü gördük. Biz mənsubiyyə şəkilçili sözü axtarmalıyıq. Deməli, məzmunun sözündəki birinci u şəkilçisi mənsubiyyə şəkilçisidir. Çünki mənsubiyyə şəkilçisi sözə birinci artırılır. Ondan sonra gələn u şəkilçisi təsirlik halda olacaq. Bunların hansının təsirlik, hansının mənsubiyyət olduğunu bilmək üçün biz bilirik ki, birinci mənsubiyyət artırılır, sonra hal artırılır. Belə qayda var da sözə birinci mənsubiyyət şəkilçisi, sonra isə hal şəkilçisi artırılır. Məktubun məzmunu, digər nu şəkilçisi isə, bu nu şəkilçisi mənsubiyyətdir, bu u şəkilçisi isə təsirlik halın şəkilçisidir. Məzmununu sənə danışmışdım. Təsirlik hal şəkilçili olduğunu həm də bilmək üçün danışmışdım. Nəyi danışmışdım? Təsirli feildir. Yəni, özündən əvvəl təsirli feil işlənən cümlədə mütləq təsirlik halında olan söz işlənir. Deməli, u şəkilçili, bu u şəkilçisi təsirlik halın şəkilçisidir. Digər şəkilçi isə mənsubiyyət şəkilçisidir. Bugünkü mövzumuz bu qədər. Mən çalışdım ki, sizə kiçik nümunələrlə, yəni bu sözlərin hansının hal, hansının mənsubiyyə şəkilçisi olduğunu izah edim. Ümid edirəm ki, qaranlıq qalan məqamlara toxuna bildik. Hansı mövzuda çətinliyiniz varsa, yəni çətinlik çəkirsinizsə, bunu şərh bölməsində qeyd etməyi unutmayın. Dərslərimizə qoşulmaq üçün isə altda yazılan nömrələrə müraciət edə bilərsiniz. 051-580-94-28 nömrələri ilə əlaqə saxlaya bilərsiniz. Sağ olun, məni dinlədiyiniz üçün təşəkkür edirəm. Gələn görüşlərə qədər.